Dostum zəng vurmuşdu Amerikadan. John, kontrabası da vur çiyini və gəl başlayaq fəaliyyətə. Gedirəm ora. Mən gedirəm işləməyə. Nə özünə Amerika çıxarsan, sən hara gedirsən? Elə Amerika, belə ilə işləməyə. Başın xarab olub sənin. Ağız qoy geçsin işləsin də gözünü dağlayıbsan, iş tapıb da. Görsə əmim oğluna qapı açılıb da, qoy geçsin də, daha da yaxşı olacaq bəlkə. Qapı açılmana açılıb, tam qapının açılma şərəfinin o şirinliyini bizdən almasınlar da. Beyrək də çıxıb gedir, sağ axırda qalanım. Mən oldum. Eşitdim ki, bizim sevgimizi yarımçıq qoyub Amerika gedirsən. Onsuz da bizim sevgimiz elə yarı yarımçıqdır da, Angelika xanım. Amerika getmək yoxdur. Nikolayın evi. Bazar günü 18:30-da Xəzərdə. Baş sponsorlar Predo uşaq bezləri, Berq glukoza, Green Home təmizlik xidməti. Sponsorlar Yeni Şəfəq tədris mərkəzi, Şahdağ Quba Truskavetsk təqdim edir.